Hər kim şəri elmə sahib olmaq istəyirsə, Allah təbarəkə və təalənin bu ayəsinə fikir versin. Allah təala buyurur, وَاتَّقُ اللّٰهَ وَيُعَلِّمُكُمُ اللّٰهُ Allahdan qorxun, وَاتَّقُ اللّٰهَ وَيُعَلِّمُكُمُ اللّٰهُ Allahdan qorxun, Allah da sizi öyrətsin. Deməli, şəri elmin hasil olmasına ən böyük səbəb təqvalı olmaqdır. Vallahi nə qədər elm tələb edənlər var ki, bundan qafildirlər. Öz istedadlarına, öz fərasətlərinə, öz hafizələrinə arxeyin olub, elm tələb etməyin ardınca düşüblər. Lakin unudublar ki, elmin gəlməsinə səbəb, Allahın səni öyrətməsinə ən böyük səbəb təqvalı olmaqdır. Allah Taala buyurur: "Vattaqullaha və yuallimukumullah." Allahdan qorxun, təqvalı olun, yəni onun əmrlərini yerinə yetirin və qadağanlarından çəkinin, Allah da sizi öyrətsin. Allah təbarakə və təala faydalı olanlardan etsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.